Neftçalada duzlu su balıqlar məhv edir. Rayonda balıqlar kütləvi sürətdə qırılır. Bu barədə siyasi fəal Samir Əsədli məlumat verib. Əsədli bildirir ki, vətəgələr su ilə təmin edilmir. Məmur məsuliyyətsizliyi balıqçıları duzlu suya da möhtac edib. Nəticədə balıqlar qırılır. Sosial şəbəkədə digər Neftçala sakinlər də bildiriblər ki, rayon rəhbərliyi susuzluq problemi ilə maraqlanmır, insanlar çarəsiz qalıb. Qeyd edək ki, Neftçala rayon icra hakimiyyətinin başçısı Mirəsən Seyidov doğum martın 5-də bu vəzifəyə təyin edilib.